Gecə saatlarında Bakının Nizami rayonu Babək prospektində avto nəqliyyat hadisəsi baş verib. Həsənli Elşənin idarə etdiyi Mercedes-Benz markalı 90CA956 dövlət nömrəli nişanlı avtomobil yolun tən ortasında Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən qazılmış çuxura düşüb. Sürücü ciddi xəsarət almasa da avtomobilə ziyan dəyib. Qeyd edək ki, çuxur ətrafı ərazi qarşıda qazıntı işlərinin aparılması ilə bağlı xəbərdarlıq nişanları yerləşdirib. Avtomobilin hansı səbəblərdən çuxura düşməsi araşdırılır. Elvin Nüsrətoğlu, Elşad Mətləboğlu, Baku TV. Hələ bir dənə